Salam hörmətli YouTube kanalı izləyicilərim. Sizi salam edirəm. Kanalımıza xoş gəlmisiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zabrat Maştağa yolunda aeroportun yanı yola yaxın, yoldan 200 metr məsafəsində yerləşən 2,2 sot torpaq sahəsində yerləşən bu gözəl, super təmirli və keyfiyyətli həyət evini sizə təqdim edirəm. Yenicə satışa çıxmışdır. Keyfiyyətinə söz ola bilməz. 2 mərtəbədən ibarətdir. Həyət tam etdaşla döşənmişdir. Mərkəzi kanalizasiya sistemi var. Evin sənəti torpağın kupçasıdır. Evi də kupça eləmək mümkündür. Qiymət də münasibdir. Həyətin işıqlandırması var. Məhləsi çox gözəl bir məhlədir. Yola yaxındır. Bütün marşrutlar keçir. Məktəb bağça yaxınlığındadır. Keçirik evin içərisinə. 4 daşın üstündə tikilmişdir bu ev. Həyətin tam sizə göstərim. Həyətidir. Bu gözəl evi sizə təqdim edirəm. Birinci mərtəbəsində koridor, isti poldu. Yuxarısı datma tavandı. Çox gözəl görsənilmiş bu datma tavan. Santar qovşağıdır. Bunda yuxarısı dartma tavandır. Kafeləri zövqlə qurulub. Sağda bir yataq otağı yerləşir. Bildiyiniz kimi qanuni 2 mərtəbədə bir dənə yataq otağı birinci mərtəbəsində olur. Bu da bunu göstərir ki, bu ev qanuni 2 mərtəbədir. İstilik sistemi bu evdə kombidir. Dairəvi şəkildə qoşa daşla tikilmişdir. Bu evin zalıdır. Ölçüləri normaldır. Evin tikili sahəsi 240 kvadrat metrdən ibarətdir. Qapıları Avropa qapılarıdır. Keçirik evin mətbəxinə. 20 kvadrat metrdir mətbəxi. Polu laminatdır. Gördüyünüz kimi oradakı şinur burada, yəni işıqlar olacaq. Maraqlı işıqlar. Ona görə. Keçirik evin ikinci mərtəbəsinə. Evin ikinci mərtəbəsi ilə birinci mərtəbəsinin arası monolitdir. Keyfiyyətli evi nədən bilmək olar? Onun ara kəsməsi monolit olanda daha çox keyfiyyətli olur. Keçirik. Başda solda bir otaq yerləşir. Ən böyük otaqdır. Ölçüləri normaldır. Yuxarı mərtəbəsinin də kaldırı istif oldu. Gördüyünüz kimi səliqəli işlər görünüb. Keçirik ikinci yataq otağına. Bu ev 5 otaqdan ibarətdir. Bu da bir zaldır. 2 ailə bu evdə yaşaya bilər. 2 ailə üçün nəzərdə tutulub. Təcili satılır.
Çox istəyərdim ki, kanalımdan gələn müştəriyə qismət olsun. Kanalımdan gələn müştəriyə qismət olsa çox sevinərəm. Çox şad olaram. Çünki yaxşı evi istəyirəm ki, kanalımdan gələn müştərilər alsın. Kim alsa Allah xeyrini versin. Keçir indi balkondan çölə. Balkonudur belə. Məhəlləsini də sizə göstərim. Gördüyünüz kimi yol o tərəfdədir. Evin həyətidir. Yanındakı evi də mən satmışam. Təzəcə Allah xeyrini versin. Burada da torpaq var belə. Bu torpağı da bu evə qata bilərik kim istəsə. Yəni o danışıqdan asılıdır. Evin qiyməti 120 min manatdır. Kanalımdan gələn müştəriyə indirim edəcəm özüm. Kanalımın izləyiciləri Allah hamıya bir qismət eləsin, olmayanlara. Keçik birinci mərtəbəyə. Kim alsa bu evi alıb xeyrini versin. Qiyməti də münasibdir. Sənədlər kupçadı qaydasındadır. Həyat da normaldır. Maşın yəni girər. Küçəni də sizə göstərim, rahat olasınız. Evin küçəsidir. Çardağdır bu da, çay içmək olar yayda. Biz izlədiyinizə görə sizə təşəkkürümü bildirirəm. Kanalıma abunə olub və bizi izləməyi unutmayın.